Hesablayın. İrrasyonel bir ifadənin hesablayıcı verilib ki, mötərizədə 4 üstü yəl kök altında 15, vurulsun mötərizədə kök altında 10 çıx kök altında 6, vurulsun kök altında 4 çıx kök altında 15. Bu hasildən görür ki, birinci mötərizə ilə sonuncu kök altı ifadə bir-birinin qoşma olan ədlərdir. Ona görə bundan istifadə edirik. Bu bütün 3 ədlini kök altında 4 üstə yəl 15-ə vuraq bölək. Onda alınar belə bir ifadə. 4 üstü yəl kök altında 15, vurulsun kök altında 10, çıxılsın kök altında 6, vurulsun 4, çıx kök altında 15, vurulsun kök altında 4 üstü yəl kök altında 15 və bölünsün kök altında 4 üstü yəl kök altında 15. Bərabərdir. İndi bu hasildə bunları ikisini bir kökalın altına salsaq, bu ədlər qalar olduğu kimi 4 üstü yəl kök altında 15 vurulsun kök altında 10 çıx kök altında 6. Bunları bir kökün altına salsaq 4-ün kvadratı çıxılsın kök altında 15-in kvadratı hasil olar. Onlar kök altında 16 çıx 15. Bölünsün kök altında 4 üstü yel kök altında 15. Bu da bərabərdir. Bu olur, 1-ə bərabər olur kök altı ifadə. İndi bu iki surətdəki 4 üstü yel kök altında 15 ilə məxrəcdəki 4 üstü yel kök altında 15 kök altında bunları ixtisar edə bilərik. Əgər bu həddə baxsaq belə bir şəkildə bu kvadratı kimi baxsaq onda ixtisar olar qalar 4 üstü yel kök altında 15 vurulsun. Burada isə bu vuruqlar bunu buradan kök altında 2-nin bunu əgər 10-u 2 vur 5 bu da 2 vur 3-dür. Kök altında 2-ni çıxardıq mötərizə xaricə. Kök altında 2 vurulsun kök altında 5 çıxılsın kök altında 3. Bərabərdir. İndi bura fikir versək 5 və 3 hasili 15-dir. Əgər bunun kvadratı yüksəlsək, alınar, sanki yüksəlmişik kvadratı, alınar 5, üstə gəl 3, üstə çıxılsın 2, kök altında 15. Yəni 8 çıx, 2-ni də çıxarsaq mötərizə xaricinə, 2-ni çıxarsaq mötərizə xaricinə, 2 vurulsun 4 çıx, kök altında 15 alınır. Ona görə bundan istifadə edirik. Biz bunu, bu kökün altında olan ifadəni tam kvadrata ayıraq. Tam kvadratı ayırmaq üçün belə bir şəkildə ayıraq bunu. Tam kvadratı ayırmaq üçün burada bu kök altında 15-in qabağında bir 2 olmalıdır ki, bunu biz tam kvadratı ayıraq. Ona görə də bu ifadəni 2-yə vurub bölək. Belə bir əməliyyat edək. Əgər 2-yə vurub bölsək, onda 2-yə vurduqda alınar 8, üstə yəl kök altında 15, bölünsün 2. Artıq 8 üstə yəl, burada da 2, 8 üstə yəl 2 kök altında 15-i biz vuruqlarını tam kvadratı ayıra bilərik. Ona görə də belə bir şəkildə ayıraq. Bunları silək hələlik. Deməli, bunu kök altında ifadəni, bu birinci kökün 2-yə vurub bölək kök altı ifadəni. Alınar kök altında 2-də 8, üstə yer 2 kök altında 15. Vurulsun kök altında 2, kök altında 5 çıx, kök altında 3. Bərabərdir. İndi buradan əgər bu kökün nisbətin kökünü ayrı-ayrı köklərin nisbəti kimi yazsaq, kök altında 2 ilə kök altında 2 ixtisar gedər. Qalar, deməli, surətdəki ifadə 8 üstə yəl 2 kök altında 15. Bunu da ayıraq belə bu şəkildə 5 üstə yəl 2 kök altında 15 üstə yəl 3 kimi yazsaq. Vurulsun kök altında 5 çıxılsın kök altında 3. Bərabərdir. Bu artıq kök altında 5 üstə yer kök altında 3-ün kvadratıdır. Onda alınır
böyle bir ifade kök altında 5 üstü yer kök altında 3'ün kvadratı vurulsun, kök altında 5 çıxılsın kök altında 3. Bu kökdən çıxır modulda 5 kök altında 5 üstü yer kök altında 3. Amma bu cəmin 0'dan böyük olduğunu bilirik. 0'dan böyük olduğunu görür. Birbaşa modulsuz kök altında 5 üstü yer kök altında 3 yaza bilərik. Vurulsun kök altında 5 çıxılsın kök altında 3. Bu da bərabərdir. Bərabərdir. Artıq A çıxılsın B'nin kvadratı kimi baxsaq buna. Onlar 5'in kök altında 5'in kvadratı. Kök altında 3'ün kvadratı. Bu da bərabərdir. 5 çıxılsın 3. Yəni 2. Deməli cavab alınır 2.